AYM şam faydalı avaz ələ tərkibində C A E P K B qofitamillər, dəmir, maqnezium, kalsium, alüminium, gümüş, maqnezium ilə çoxlu amin turşuları var, təkcə həmçinin glukoza efir yağı, antioksidant meyvə turşuları ilə zəngindir. 100 qramda 62 kalori var. Bir çox xəstəliklə mübarizəsində möcüzəvi təsir göstərmişdir. Qan təzyiqini aşağı salır, ateroskleroza aradan qaldırır, qan axınını yaxşılaşdırır, gömə qabiliyyətini yaxşılaşdırır, gözün bitdi qışasını qoyur, göz əzələlərini möhkəmləndirir, qanda şəkər miqdanı aşağı salır daşı möhkəmləndirir, bən kan dövranını yaxşılaşdırır, sinir sistemini sakitləşdirir, qadınlarda yumtallıqla funksiyasını yaxşılaşdırır, toxumların tincə həvəsini artırır, sonsuzluğu ağdan qalmaması yardımçı olur. Madem, bu addəsinin yaxşılaşdırır, qızdırmanı aşağı salır, eyni zamanda soyuqdəymənin ağdan qaldığı. Yapaqların dəmlənməsi sit dişəti qanaxmasının qarşısını alır, ürəyə çox faydalıdır, dəyni yaxşılaşdırır, təkimdə üst səç miqdarda kalium mövcuddur içində istifadəsi üzdə olan qızıl ləkələri təmsil edir, dərin disinfeksiya edir. Yemişən balı tapa bilsəniz, çox bahalıdır, nadir hallarda tapılır. Kimdə yemişən yeyə bilməz, təziq aşağı oluna balla yemək məsləhət görülür. Üzündə daş olanlar yeməy məsləhət görülmür. Pəhriz zamanı çox yeməsi tövsiyə olunmur. Qalbizliyi də az keçənlərə üçün çox yemək olmaz.